Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri İradi İbrahimovun sözlərinə görə, bu ilin 4 ayı ərzində ölkəmizdə fəaliyyət göstərən milli parklara ümumilikdə 11.131 turist səfər edib. Onlardan 9.850-si yerli, 1.281-i isə xarici vətəndaş olub. Sözsüz ki, bu rəqəm bizi razı salmır. Biz istərdik ki, milli parkları ziyarət edən turistlərin sayı daha çox olsun. Düzdür, qış mövsümündə havaların soyuq olması ilə əlaqədar insanların milli parklara səyahət etməsi çox müşahidə olunmur. Ancaq biz may ayından etibarən milli parklara səyahət edənlərin sayının artımında böyük sıçrayış gözləyirik. Çünki hava şəraiti də, təbiət də buna imkan verəcək. Ekoloji turizm bizim üçün yeni anlayışdır və bu sahədə müsbət nailiyyətlər əldə olunacağını ümid edirik. Hazırda milli parklarda rəngarəngliyinə və məzmununa görə fərqlənən 110 turist maşını fəaliyyət göstərir.